Die Militäraktivitäten Russlands an der Ukraine. Zelenski Kiev'de Almanya kansleriyle görüşüp. Bura benim evimdir. Yaşadığım yerdir ve ben hiçbir yere gitmirəm. Ukraynada yaşayan bazı ABŞ vatandaşları ülkeni terk etmek istemir. Polis etirazçıları temizledikten sonra ABŞ-Kanada körpüsü açılıb. İndi isə daha ətraflı. Qərb liderləri Rusiyanın hərbi müdaxiləsi ehtimalı qarşısında Ukrayna ilə həmrəy olduqlarını bildirdikləri bir vaxtda Ukrayna prezidenti Vladimir Zelenski bazar ertəsi Kiyevdə Almanya kansleri Olaf Scholz'u qəbul edib. Die Militäraktivitäten Russlands an der ukrainischen Grenze sind für uns nicht nachvollziehbar. Kansler bir daha beyan edib ki, Almanya Ukraynanın tərəfində qalır və Rusiyanın təcavüz etdiyi təqdirdə başqa NATO müttəfiqləri kimi Moskvaya qarşı ən ciddi sanksiyalar qoyacaq. Bununla yanaşı Scholz'un sözlərinə görə Almanya Normand formatında danışıqların davam etdiriləcəyinə ümid etdiyini və münaqişənin eskalasiya etməsinin yol verilməz olduğunu deyib. O deyib ki, ABŞ və NATO Rusiyaya müəyyən təkliflər ediblər və hazırda Kremldən cavab gözləyirlər. Rusiyanın NATO və ABŞ-dan əsas təhlükəsizlik garantiyası tələblərindən biri də Ukraynanın NATO-ya üzv olmayacağına dair öhdəliyi götürməsidir. Ukrayna Prezidenti Vladimir Zelenski deyib ki, onun ölkəsi NATO-ya üzvlük istəyindən geri çəkilməyib. Lakin bunun hansı müddətdə baş verəcəyini də bilmir. Вона цільна. Тому якщо, не дай Боже, щось відбудеться, буде всюди. Да? Biz NATO üzvlüyünə nail olmaq istəyirik, çünki bu bizim ərazi bütövlüyümüzün təminatı üçün vacibdir. Ukrayna Almaniyadan ha belə enerji təhlükəsizlik garantiyası və öz ərazisi ilə qaz tranzitinin davam etdirilməsini tələb edir. Öz növbəsində bu, Rusiya qazını Almaniyaya nəql etməli olan Şimal Axını 2 kəmərinin istismara verilməsini təsirləndirə bilər. Zelenski deyib ki, bu məsələdə onunla Scholz arasında bəzi fikir ayrılıqları var. Scholz bildirib ki, Almanya Ukraynaya investisiya qoyuluşunu və Kiyevə 150 milyon avroluq daha bir kreditlə maliyyə yardımını davam etdirəcək. Olaf Scholz Kiyevdən Moskvaya yollanacaq. O, fevralın 15-də Rusiya prezidenti Vladimir Putinlə görüşməlidir. Rusiyanın Ukrayna ilə sərhəddində hərbi güc toplaması ilə bağlı gərginlik artmaqda davam etdiyi üçün prezident Joe Biden ABŞ vətəndaşlarını Ukraynanı dərhal tərk etməyə çağırıb. Amerikanın Kiyevdəki səfirliyi vətəndaşlarını Ukraynanın tərk etmələrini bir daha nəzərdən keçirməli olduqlarını bildirib. Bəzi Amerikalılar bu tövsiyələrə əməl etsələr də digərləri etməyib. Kaliforniya startapını idarə edən John Yuke bir neçə il əvvəl IT mütəxəssislərini axtarmaq üçün Ukraynaya gedib və bir daha geri qayıtmayıb. Lakin Rus qoşunlarının Ukrayna sərhədi yaxınlığında toplanması Yuke'nin ABŞ-dakı dostları və qohumlarını narahat edib. Onlar onun evə mümkün qədər tez qayıtması üçün mesajlar göndərir. Amma UK Kiyevi sevdiyini və Rusiya lideri Vladimir Putinin yaratdığı təhlükənin şişirdildiyini deyir. Fikrimcə, Putinin işğal etməsi ehtimalı azdır. Hətta bunu etsə belə Ukraynalılar müqavimət göstərə biləcəyini düşünürəm. Çünki burada vətənpərvər insanlar çoxdur. UK əlavə edir ki, onun Amerikalı dostları burada qalmağa qərar verib və onlar çox da narahat deyillər. Mən onun şəhərləri bombalayacağını və dinç sakinləri öldürəcəyini düşünmürəm. Çünki Ukrayna ona qarşı heç nə etməyib və bu sadəcə bir fəlakət olardı. Beləliklə, mənim başıma gələcək ən pis şey bir müddət internetin kəsilməsi ola bilər. Amma hamı bununla razılaşmır. Joel Wasserman bir neçə ildir ki, Kiyevdə yaşayır və ingilis dilini tədris edir. Son xəbərlər onu qərbə, Lvova köçməyə və orada gözləməyə məcbur edib. Mən ətrafıma düşən bombalar, artilleriya mərmiləri və ya raketlərdən uzaq olmaq istərdim. Bunun indi hər hansı bir gün baş verməsindən narahat deyiləm. Amma kifayət qədər tez hərəkət etmək istədim. Çünki bu işi asanlaşdıracaq. Bu, mənim əşyalarımın çoxunu, eləcə də pişiyimi götürə biləcəyim anlamına gəlir. ABŞ ordusunun keçmiş həkimi David Plaster son 10 ildir Ukraynada yaşayır. O, tez-tez Donbas bölgəsinə könüllü olaraq səfər edir və əskərlərə taktiki tibbi təcili yardım öyrədir. Rusiya işğal edərsə, Plaster Ukraynadan getməyəcəyini və lazım gələrsə, şəhər sakinləri ilə birlikdə Kiyevi qorumaq üçün Ukraynanın ərazi müdafiə qüvvələrinə qoşulacağını deyir.
Mən evimdən qaçmıram. Mən burada yaşayıram. Bəli, bəzilərimizin Amerika, Britaniya, Avropa pasportları var və başqa yerlərə gedə bilərik. Amma nə üçün? Biz yaşadığımız yerdə qalmalı. Putinə və bütün dünyaya qorxmadığımızı göstərməliyik. Kiyevdə yaşayan bir çox mühacir plasterlə eyni fikirdədir. Bu yaxınlarda ABŞ, Kanada, Britaniya, Şimali İrlandiya, Danimarka və Almanya vətəndaşları Rusiyanın təcavüzü qarşısında Ukraynaya dəstək ifadə etmək üçün beynəlxalq həmrəylik yürüyüşündə iştirak edib. Mən bəzi səfirliklərin xəbərdarlıq etdiyini və bəzi səfirliklərin zəruri olmayan işçiləri və ya ailə üzvlərini çıxarmaq qərarına gəldiyini gördüm. Ancaq bura mənim evimdir, yaşadığım yerdir və mən heç bir yerə getmirəm. Ən işlək ABŞ-Kanada sərhəd keçid məntəqəsi COVID-19 məhdudiyyətlərinə qarşı etirazlara görə demək olar ki, bir həftə bağlandıqdan sonra bazar günü gecə yenidən açılıb. Eyni zamanda Kanada rəsmiləri paytaxt Ottawa'da daha böyük bir etiraz aksiyasını yatırmaqdan çəkinib. Detroit International Bridge Co. verdiyi açıqlamada səfir körpüsü indi tamamilə açıqdır və Kanada və ABŞ iqtisadiyyatları arasında ticarətin bir daha sərbəst axınına imkan verir deyib. Şirkətin sözçüsü S.T. Jensen Associated Press-ə sonrakı mətnində körpünün saat 23:00-da yenidən nəqliyyat üçün açıldığını bildirib. Keçid normal olaraq iki ölkə arasında bütün ticarətin 25%-ni təşkil edir və Kanada tərəfindəki blokada hər iki ölkədə biznesə mane olub. Avtomobil istehsalçıları bir neçə montaj zavodunu bağlamağa məcbur olub. Ontario ştatının Windsor şəhər polisi bildirib ki, məmurlar şəhəri birləşdirən körpünün yaxınlığını və çoxsaylı Kanada avtomobil zavodlarını son nümayişçilərdən təmizləyərkən 20-dən çox adam həbs edilib, 7 avtomobil çəkilib və 5 nəfər ələ keçirilib. Dünyaya baxış proqramını izləyirsiniz. Fevralın 14-də Müdafiə Xətti İnsan Haqları Təşkilatının mətbuat konfransı keçirilib. Konfransda 2022-ci ilin yanvar ayı üçün Azərbaycanda insan hüquqlarının vəziyyətinə dair təşkilatın hesabatı səsləndirilib. Hüquq Müdafiə Təşkilatının monitorinqinə əsasən 2022-ci ilin yanvar ayında Azərbaycanda insan hüquqları sahəsində mövcud olan durum qeyri-qənaət bəxş olub. İctimai fəal bu həddə çatıbdır ki, yanvar ayı ərzində Avropa Məhkəməsinin ona təyin etdiyi kompensasiyanı almadığına görə benzini götürüb Prezident Administrasiyasının qarşısına yürüyüb və özünü orada öldürmək istəyib, özünə qəsd eləmək istəyib. Baxın, ümumiyyətlə, hakimiyyətin bugün tənqidçilərinin barəsində Avropa Məhkəməsinin müxtəlif qərarları var. Təzminat kompensasiya barəsində onların heç biri ödənilmir. Mən Tofiq Yaqubunu xatırlayıram. Təşkilatın həmtəsisçilərindən Zahur Əkbər briefing zamanı bildirib ki, siyasi rejimin təqibləri nəticəsində mühacirət edən, lakin sonradan repatriasiya edilən qurama əsaslarla cinayət təqibinə məruz qalır, istintaq dövründə ağır işgəncələr altında etiraf edici ifadələr imzalayırlar ki, bunlar da Azərbaycan Respublikasının Konstitusiyasının, insan hüquqlarının və əsas azadlıqlarının müdafiəsi haqqında konvensiyanın, insan hüquqları haqqında ümumi bəyannamənin, mülki və siyasi hüquqlar haqqında beynəlxalq paktın norma və tələblərini əsasən gözlənilməməsindən xəbər verir. 2022-ci il başlayar-başlamaz repressiyalarda səncimə müşahidə olunmayıb. Müdafiə Xətti İnsan Haqları Təşkilatının qeydlərində, bülletenlərində və açıqlamalarında, bəyanatlarında da gördüyünüz kimi biz hər gün sosial şəbəkələr üzərində bununla bağlı paylaşımlar edirik. Məhkəmələrdə monitorinqlərimizin sayı olmazın dərəcədə, sıx dərəcədə artıb və təbii ki, bu proseslər artdıqca ölkədə biz repressiya mühitinin, insan hüquq və azadlıqların boğulmasının sistematik və həndəsiz silsilə üzrə artan şəkildə artmasının şahidi oluruq. Təşkilatın icraçı direktoru Rüfət Səfərovun sözlərinə görə, yanvar ayında da bərabərlik, azadlıq, şəxsi toxunulmazlıq, şərəf və ləyaqətin müdafiəsi, cəmiyyətin və dövlətin siyasi həyatında iştirak, dövlətin idarə olunmasında iştirak etmək, özbaşınalıqlardan müdafiə və vicdanlı davranış hüquqları pozulub. Müxalifət partiyalarından tutmuş, ta ki vətəndaş cəmiyyətinin təmsilçiləri, hüquq müdafiəçiləri, medianın özü,
qanun səviyyəsində, qanunvericilik səviyyəsində ciddi əngəl və məhdudiyyətlər ortadadır. Bilirsiniz artıq media haqqında qanun ümumiyyətlə mürtəcəliyi ilə fərqlənən bir normativ akt dövlət başçısı tərəfindən qəbul edildi. Bir sözlə hakimiyyət qarşısına qoyduğu məqsədə hər gün belə deyək də bütün ciddiyyəti ilə diqqət edir və bu istiqamətdə iri-iri addımlarla yeriyir. Bu məqsəd nədən ibarətdir? Cəmiyyətin, dövlətin, insanın, vətəndaşın həyatında avtoritar meyllər, tendensiyalar daha da dərinliklərə işləsin. Və sonda, fevralın 10-da 72-ci Berlin Film Festivalı başlayıb. Ötən ildən fərqli olaraq bu dəfə festival onlayn deyil, ənənəvi formatda keçirilir. Berlinare fevralın 20-sində başa çatacaq. Ətraflı Zeynəb İskəndərovanın reportajında. Ötən il COVID pandemiyası şəraiti səbəbindən onlayn keçirilən Berlinale bu il Berlində hər zamanki yerində başladı. Artıq şəhərdə festival atmosferini hiss etmək olur. Bu il 72-cisi təşkil olunan festivalın açılış mərasimi 10 fevral tarixində ənənəyə sadiq olaraq Berlinale Palace-da keçirildi. Qırmızı xalça üzərindən keçən festival təşkilatçıları, münsiflər heyəti üzvləri və məşhur ulduzlar festivalın açılışında iştirak etdilər. Festivalın bu ilki açılış filmi Francis Ozon'un Peter von Kant filmi oldu və bu filmdə daxil olmaqla bu il müxtəlif kateqoriyalarda ümumilikdə 256 film göstəriləcək. Münsiflər heyəti hər il olduğu kimi bu ildə 18 filmin içindən qızıl və gümüş ayı mükafatlarının qaliblərini təyin edəcəklər. Bu ilki jurilərdən biri olan Rusika Hamakuchi'nin Drive My Car filmi isə bu il Akademiya mükafatı, yəni daha çox tanınan adı ilə Oscar mükafatı üçün yarışacaq. Berlinale ötən ilki onlayn festivalın ardından bu il COVID şərtləri şəraitində keçirilir və bu il Berlin buna tam hazırlıqlıdır. Almaniyada hökm sürən sərt pandemiya qaydalarını nəzərə alsaq, 3-cü doz vaksini olmayanlar COVID testi vermədən heç bir məkana buraxılmır. Bunu nəzərə alaraq film nümayişləri və digər tədbirlərin keçirildiyi məkanların qarşısında səyyar test avtobusları quraşdırılmışdır. Həmçinin bu il məsafəni qorumaq məqsədi ilə kinozalların sadəcə 50% üçün bilet satışı açıqdır və tədbirlərin bir çoxu tamaşaçılar üçün onlayn şəkildə keçirilir. Filmlərdən əlavə, festival çərçivəsində bəziləri pulsuz olmaq üzrə bir neçə sərgi də öz qapılarını qonaqların üzünə açır. Bunlardan əlavə, bu il festival tərəfindən Berlinale Talents adı altında toplaşmış gənc rejissorlar üçün xüsusi proqramlar da var. Bu ilki Berlinale 20 fevralda təşkil olunacaq qala gecəsində qaliblərin açıqlanması və bağlanış mərasimi ilə sona çatacaq. Bugün dünyaya baxışla səs çatdıracaqlarımız bu qədər. Amerikanın səsi efirindən mən Fərid Ordiyev sizlərlə sağollaşıram. Hələlik.